Azərbaycan Kuboku yarım final oyunu Qarabağ Sumqayıt oyun sonrası mətbuat konferansı. Sumqayıt klubunun baş məhcisi Ayxan müəllim, ilk öncə oyun haqqında fikirlərin bildirsin, sonra keçərik suallara. Axşamınız xeyir, mən də hər kəsi salamlayıram. Əlbəttə, önəmli oyun idi. Bir finala çıxmaq uğrunda mübarizə gedirdi. Rəqibimiz Qarabağ elə də bizim üçün asan deyildi. Amma həqiqətən sevincliyik. Sevincliyəm ki, Sumqayıt komandasında ikinci dəfədir finala çıxırıq. Bu mənim üçün böyük bir uğurdur. Komanda olaraq buna inanırdıq. Həqiqətən iki cəbhədə vuruşmaq məcburiyyətində idik. Bilirsiniz ki, birinci oyun haradasa 7 əsas futbolçu deyim ki, istirahat vermişdi. Amma o demək deyildi ki, biz əlimiz üzmüşdük kubokdan. Həmin futbolçulara da il boyu bildirirdim ki, bu sıx qrafikdə onlara ehtiyac duyacağıq. Və həqiqətən bugün komanda ruhu görsəndi, belə deyək, taktiki düz oynadıq. İlki epizod verdi, yəni özümüzün də yaxşı epizod oldu ki, hansı ki 100% epizodlar oldu. Amma bu Qarabağ idi, bilirdik topla çox oynayan, topa sahib olan. Ümumi planda yəni hər kəsi təbrik edirəm, azarkeşlərimizi təbrik edirəm, komandanı təbrik edirəm, futbolçularımı təbrik edirəm. Belə deyək, çempionat hələ davam edir. Bu bizim üçün bir son deyil, bilirsiniz ki, mübarizə davam edir. Çalışacaq ki, uğurlu sonluq olsun, çünki məncə buna haqq edirik. Qarabağa da uğurlar. Buyur, əlim. Əlbəttə, qələbə mənim üçün böyük qələbədir. Soyunub geyimi otağında futbolçularımı gözləyirdim. Haradasa biraz o bəlkə də oyunun stresi istədim biraz tək qalım. Yəni belə epizodlarda ehtiyacım var idi. Yəni bu qədər başqa bir şey yox idi. Belə deyək, mən Qəbələyə məğlub olanda demişdim. Yəni təcrübə baxımından Qəbələ bizdən üstün idi. Yəni onlar səhv eləmirəmsə 3 final oynamışdılar. Bu il inşallah bizim təcrübəmiz də var. İndi rəqib bilinəcək axşam, ümid eləyirəm ki, inşallah bu il kuboku qazana bilərik. Buyur, Rəşad, axırıncını verək, gedək edəmiz. Atamlarım, bu oyun yanda başlayırız. Rəqib kimi kimi görməsiniz, keçkəniniz rəmək. Yəni, bugün hansısa rəqibin adını çəksən, biraz düz çıxmaz. Xeyirlisi, kim layiqdir, o da çıxsın. Belə deyək, bizim istədiyimiz odur ki, həmişə mən bunun tərəfdar olmuşam ki, layiq olan finalda olsun. Həqiqətən, bu il həm zirə öz oyunu ilə layiqdir. Keşlə də kubokda bilirik ki, təcrübəsi var, bir dəfə bunu yaşayıb. Heç kim gözləmədən gəldi, həmin finalda Qəbələni uddu. İnşallah axşam xeyirlisi bir, xeyirli bir rəqib olar. Yəni bugün bu dəqiqəc onu da fikirləşmirik, gələn turu fikirləşirik, əsas odur.